Herkese salam. Bugün ikinci semestrın ilk ders günüydü ve istedim onu size vlog kimi çekim. Məyus oluram ki, tətil bitdi, amma bir tərəfdən sevinirəm ki, artıq qrup yoldaşlarımla görüşəcəm. Burada eynəyimi silirəm ki, dünyanı daha təmiz və aydın görüm. Malum, eynəksiz görmürəm. Burada aksesuarlarımı taxıram, sonra saatımı taxıram və düşürəm yola. Həmişəki 28 küçələri və artıq gəlib universitetimə çatdım. Həqiqətən universitetim üçün çox darıxmışdım. Burada da 5-ci mərtəbəyə çıxmağın dərdi məni götürmüşdü, amma artıq otağı tapdım. Uşaqlarla söhbət, salamlaşmam. Burada da mənim kimi bloger eləməyə çalışırlar. Görürsüz, video çəkirlər. Bu da mənə baxır. Bu bizim siyasi psixologiya dərsimizdə ikinci dərs idi. Birinci dərsimiz boş idi. Burada da Əlini görürsüz. Əli deyir ki, mən sən vloqlarına yemək yeyəndə baxıram. Böyük fanatımdır, görürsüz. Burada da Patokun qızlarıdır. Bu da 3-cü saat dərsimizdə. İkinci semestr ingilis dili istisna qalan bütün fənlərimiz dəyişildi və yeni müəllimələrlə tanış olduq. Otaq balaca oldu deyə biz otağımızı dəyişmə məcburiyyətində olduq. Burada video çəkdiyimi görüb tez özlərini düzəldir. Dərsimiz bitdi, evə gedirik. İkinci semestr birinci saat dərslərimiz olmayacaq. 2 və 3-cü saatlar dərsimiz olacaq. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Gələn vloqlarda görüşənədək özünüzə yaxşı baxın. Sağ olun.